Seulun Ukraynaya silah və səsat tədarüki ilə bağlı qərarı Rusiya və Koreya Respublikası arasında əlaqələrə dağıdıcı təsir göstərir. Bu sözləri Rusiya lideri Vladimir Putin əvaldəy diskussiya klubunda çıxışı zamanı deyib. Bizim Koreya ilə çox xoş əlaqələrimiz var və biz hər zaman həm Cənubi Koreya, həm də Koreya Xalq Demokratik Respublikası ilə dialoq qaparmağın çanında olmuşuq. Ancaq indi bizə bəllidir ki, Koreya Respublikası Ukraynaya silah və səsat tədarüki haqqında qərar qəbul edib. Bu əlaqələrə dağıdıcı təsir edəcək, Putin bildirdi. Putin Seylaba bunun cavabı olacaq addımı da xatırladı. Bəs Koreya Respublikası bizim Şimali Koreya ilə nüvə sahəsində əməkdaşlığı bərpa etməyimizə necə reaksiya verəcək?